Birləşmiş Ştatların əfsanəvi diplomatı Henry Kissinger 100 yaşında dünyasını dəyişdi. O, müasir dünya siyasətinin yeni düzəndəki memarı hesab edilir. Hərbi xidməti çavuş kimi keçsə də, hərbi sənətindəki bilikləri ilə dünyanı özünə heyran qoymağı bacarıb. SSRİ rəhbəri Miqail Qarbaçov onu nəhəng strateq adlandırıb. Dünyada əminamanlığa töhfələrinə görə Nobel Sülh mükafatına layiq görülüb. O həmdə Misrin İsrail'i tanımasını təmin edən şəxs kimi qəbul edilir. Diplomatiya tarixində təhlükəsiz irasionallıq doktrinasının müəllifidir. Britaniya imperiyası ordeni almış ilk yəhudi sayılır. 1923-cü ildə Almaniyada doğulur. Atası müəllim, anası evdar qadın idi. 1938-ci ildə Kesencərlər ailəsi nasist təqibindən xilas olmaq üçün Amerika Birləşmiş Ştatlarına yollanır. Videolarımızı bəyənməyi, kanala abunə olmağı və bildirişləri açmağı unutmayın. Henry Kissinger millətçi Yahudidir. O, George Washington adına gimnaziyada təhsil aldığı illərdə gecələr dərslərə gedir, gündüzlər isə fabrikdə çalışır. 1943-cü ilin əvvəllərində ABŞ ordusunun sıralarına çağırılan Henry'nin təhsili müvəqqəti olaraq yarımçıq qalır. Gimnaziyanı bitirdikdən sonra Henry Nyu York şəhər kollecində mühasibatlıq təhsili alır. İkinci Dünya müharibəsində çavuş kimi iştirak edir. Harvard Universitetini bitirdikdən sonra siyasi karyerası parlamğa başlayır. Kissinger 1956-1958-ci illərdə Rockefeller qardaşları fonduna beynəlxalq məsələlər üzrə əvəzçi müşavir göndərilir. Bundan sonra Kissinger Respublikaçlar partiyasında yükseliş pillələrini ard-arda atımlıyor. 1970-77-ci illərdə ABŞ-ın dövlət katibi olur. 90 yaşında ABŞ prezidenti Barack Obama-nın xarici siyasət məsələləri üzrə baş məşaviri işləyir. Kissinger həm də genetikası dəyişdirilmiş orqanizmlər doktrinasının müəlliflərindən biridir. Olivan İsrail və Suriya arasında bölüşdürmək üçün bu ölkədə vətəndaş müharibəsi çıxarır. Fələstin qurtuluş təşkilatını iki hissəyə parçalayır. İsrailin 1967-ci il sərhədlərinə geri çəkilməyə məcbur etməyə çalışan Yoses Sisqonu neytrallaşdırır. Bununla da İsrailin 1967-ci il sərhədlərinə geri çəkilməsinin qarşısını alır. O bir neçə dəfə Azərbaycan prezidenti Heydər Əliyevlə də görüşür. Heydər Əliyevin SSR-nin siyasətinə hängi olduğunu yaxşı dərk edirdi. Ona görə də Kissinger Əliyevlə görüşdə şablon cavablara üstünlük verirdi. O, Heydər Əliyevlə görüşdə ABŞ-ın Ermənistanı niyə dəstəkləməsinə də maraqlı cavab verib. Stat Birləşmiş Ştatlardakı ermənlərin sayı Azərbaycanlıların sayından daha artıqdır və onların konqresi təsir göstərmək gücü daha çoxdur. Henry Kissinger müsahibələrinin birində Azərbaycanın regionun açar ölkəsi olduğunu vurğulamışdı.